Tarixin tədqiqat üsullarına aid olan test izahlarının üçüncü hissəsi. Xatırladaq ki, bu test izahları Azərbaycan Respublikası Təhsil İnstitutunun çərçivə proqramı əsasında hazırlanmışdı və müəllimlərin işə qabulu, o cümlədən sertifikasiya hazırlaşan həmkarlar üçün nəzərdə tutulmuşdu. 21-ci suala baxaq. Aşağıda verilənlərdən hansı tarixi sinifləndirməyə aid deyil? Tarixi sinifləndirmə odur ki, hər hansı bir tarixi sinifləndirmənin başlanğıcı və son tarixi bəlli olur. Və ya bu, xronoloji tarixlə göstərilir, ya da müəyyən bir hadisə ilə göstərilir. Məsələn, buz dövrü dediyimiz dövr soyuqlaşmanın başlaması ilə və soyuqlaşmanın bitməsi ilə əsaslandırılır. Deməli, bu, sinifləndirmədir. Lalə dövrü Osmanlı hakimiyyəti, o Osmanlı imperiyasına aid olan bir dövrdür. Üçüncü Əhmədin dövrü 1703-1730-cu ilə qədər olan dövr, bu da sinifləndirmədir. Yeni tarix həmiz İngiltərə Burja İnqilabından başlayır, ta ki gəlir Versal-Washington sisteminə qədər. Deməli, başlanğıcı var, sonu var. Bu da sinifləndirməyə aiddir. Qızıl dövr isə adətən hökmdarlar, misal üçün, deyir ki, Bizansda Yustinian hakimiyyət dövrü qızıl dövr hesab olunur. Yustinian hakimiyyətə gəlişi var və hakimiyyətdən gedişi var. Və ya Moğol İmperiyasında Əkbər Şahın dövrü qızıl əsr, qızıl dövrü hesab olunur. Bu da sinifləndirməyə aiddir. Amma tip tarixi dediyimiz bir anlayışın başlanğıcı və sonu yoxdur. Yəni, tip tarixi nə vaxtdan başlayır deyə bilmərik və ya tip tarixi nə vaxt bitdi deyə bilmərik. İnsanlıq var olduğu müddətcə tip var. Ona görə də yerbəndimiz tip tarixi dediyimiz dövr sinifləndirməyə aid deyil. 22-ci sual. Tarixdə baş vermiş hər hansı bir hadisəni daha dərindən araşdırmaq və düzgün qənaətə gəlmək üçün aşağıdakılardan hansı daha vacibdir? Məsələn, biz hər hansı bir qazıntı apardığımız zaman heyvan sümükləri aşağılayırsa, bu bizə daha dolğun bir məlumat vermir. Və ya möhürlər aşağılayırsa, yalnız biz həmin möhrün maksimum kimə və hansı dövrə aid olduğunu aydınlaşdıra bilərik. Amma hadisələr haqqında, həmin dövrdə, həmin möhürün aid olduğu dövr haqqında, hadisələr haqqında məlumat əldə edə bilməyəcəyik. Həmçinin bəzək əşyalarda bu qəbildən olan tapıntılardır. Qəbir abidələri isə, tutalım ki, biz qazıntılar zamanı Qobustanda tutalım ki, bir büt aşkarladıq. Biz tapdığımız həmin büt haqqında yalnız mülahizələr yürüdə bilərik. Deyir ki, misal üçün, həmin bütün aşkarlanmağı, insanların inancının daha da artması, axirət dünyasına inamın artıq tamamilə formalaşması üçün bir mülahizələr yürüdürük. Bu yalnız mülahizədir, dəqiq fakt deyil artıq. Amma yazılı mətn belədir ki, yazılı mətndə artıq ya həmin yazılı mətnini tərtib edən şəxs daha geniş bir və daha dəqiq məlumatlar verir orada. Ona görə düzgün qənaətə gəlmək üçün verilmiş variantlar içərisində ən məqbulu yazılı mətnlərdir. 23-cü suala baxaq. Müəyyən bir mətnimiz verilir və deyir ki, verilmiş mətndə tarix elminin məzmun standartlarından hansıları verilməmişdir. Tarixi məzmun standartından bildiyimiz kimi 5 əsas məzmun standartı var. Tarix zamandır, tarix məkandır, şəxsiyyət, dövlət və mədəniyyətdir. İndi bu mətni oxuyaq və onun içərisində hansıları verilməyib, hansıları verilib altından xətt çəkək qeyd edək, daha sonra isə hansıları verilməyibsə onları qeyd edək. 744-cü ildə 2-ci Göytürk dövlətini sübuta uğradan Uyğurlar Göytürklər qədər güclü ola bilmədilər. Bunun nəticəsində də Çin qərbə doğru irəlləməyə başladı. Ərəblər bu irəlləməni dayandırmaq üçün 751-ci ildə Çinliləri məğlub edərək onların irəlləyişinin qarşısını aldılar. Deməli, 744, nə var burada? Bir tarix zaman var. Deməli, tarix zaman verilib. İkinci Göytürk dövləti, dövlət varsa, deməli, dövlət standartı da burada verilib. Uyğurlar qədər süquta uğratdılar və Uyğurlar Göytürkə qədər güclü ola bilmədilər. Bunun nəticəsində Çin qərbə doğru, Çin varsa, deməli, nə var burada? Məkan var. Çin deyəndə artıq bizim xəyalımıza bir şərq, xəritədə şərq isə canlandı artıq. Deməli, burada məkan da var. Qərbə doğru irəlləməyə başladı. Ərəblər bu irəlləməni dayandırmaq üçün 751-ci Çinləri məğlub edərək onların irəlləyişinin qarşısını aldı. Biz burada nəyə rast gələmədik? Şəxsiyyət adına rast gələ bilmədik və mədəni anlayışa rast gələ bilmədik. Yazsaydı ki, burada tutalım ki, başqa bir mətn verilsəydi ki, Uyğurlar misal üçün Çinlilərdən müəyyən mədəni amilləri mənimsəmişdilər, şərqdən
kağızdan istifadədir və s. və ilaxır yazıları var idi, yazı mədəniyyətinə malik idilər. Bu kimi anlayışlar olsaydı, o məzmun standartının mədəniyyət olan anlayışına daxil olacaqdı artıq. Deməli, 2 və 4 şəxsiyyət və mədəniyyət bu mətində yer almamışdı. Dördüncü sual. Tarixi öyrənmənin məqsəd və əhəmiyyəti sıralarında verilə bilməz. A bəndinə baxaq. İnsanların keçmişdən dərs alıb gələcəyə istiqamət verməyin təmin edir. Bəli, bu cavab doğru cavabdır ki, hər bir xalq öz tarixinə baxıb müəyyən dərslər almalıdır ki, tarixdə buraxdığı həmin səhvləri gələcəkdə təkrarlamasın. Bizdə isə deyir ki, verilə bilməz. A bəndi verilə bilər. Problemləri dinz və sülh yolu ilə həll etməyi təmin edir. Bu da eyni ilə keçmişə baxıb. Analoji problemlər varsa, onu necə sülh yolu ilə, dinz yolu ilə həll etməyi istiqamətləndirir. C-ni saxlayaq deyə baxaq. Cəmiyyətdə birlik və bərabərlik ideyasını təlqin edir. Bəli, bu da, misal üçün, tarixdə müəyyən hərəkətlər var ki, istər milli bir birlik olsun, istər mədəni birlik olsun, dini birlik olsun, hər cür birliyi tarix insanlara təbliğ edir. İnsanlar arasında, millətlər arasında, cəmiyyətlər arasında olan fərqliləri qabartmamağa sövq edir tarix. Y. İnsanlarda milli və mədəni bacarıqlar aşlayır. Bəli, insan, hər bir xalq, hər bir millət öz tarixinə baxır və öz inkişaf dinamikasını bununla təyin edə bilir ki, mən artıq hansı səviyyədəyəm, yəni inkişaf etmişəmmi, etməmişəmmi, hansı sahələrdə inkişafdan qalmışam, bu kimi məsələləri tarixin köməyi ilə müəyyən edə bilir. C-də isə öz millətin və mədəniyyətlərin digərlərdən üstün tutma bacarığı formalaşdırır. Bu, yanlış bir şeydir. Məsələn, bir çoxlarınız etiraz edə bilər ki, əslində tarix, xeyir, tarix insanlara təbliğ edir ki, öz millətin hər şeydən üstündür, digər millətlərdən üstündür. Xeyir, bu tarixin məqsəd və əhəmiyyəti deyil. Tarix millətçiliyi, tarix və digər o xüsusiyyətlər ki, var, onların hamısını qadağan edir ki, sən öz millətini, sən öz mədəniyyətini sənədsiz, sübutsuz heç kimdən üstün tuta bilməzsən. Əgər mədəniyyətin reallıqda üstündürsə, tamam, onu heç kim bir söz deyə bilməz. Amma durduq yerə şişirtməklə, yox, mənim mədəniyyətim, mənim millətim, mənim xalqım, mənim dövlətim mütləq bütün digərlərindən üstündür deyib üstündə durmaq tarixin prinsiplərinə ziddir. Doğru cavabımız C bəndidir. 25-ci sual. Tarixi araşdırma zamanı əldə edilmiş məlumatların yetərli olduğunun təyin edilib, məlumatların qruplaşdırılaraq nəyin nə zaman istifadə ediləcəyinin təyin edilməsi mərhələsinə aşağıdakılardan hansı uyğun gəlir? Tutalım ki, müəyyən bir qazıntıda, müəyyən bir araşdırmada iştirak edirik. Xeyli sənədlər, silahlar, materiallar, bəzək əşyaları filan pərakəndə formada aşkarlayırıq. Və tökmüşük hamısı məsələn ortaya və biz bunu bəzək əşyaların bir, yazılı mətnləri bir, misal üçün, insan qalıqlarının, heyvan qalıqlarını bir formada qruplaşdırırıq və artıq bu istiqamət üzrə biz hərəkət edirik. Deməli, biz nə edirik? Tapdığımız o tapıntıları təsnifatlandırırıq. Doğru cavabımız C bəndidir. 26. Tarix elmi ilə məşğul olub, tarixi araşdırmalar edən və buna uyğun kitablar yazan şəxsə tarixçi deyilir. Tamam. Bir tarixçi aşağıdakı xüsusiyyətlərə sahib ola bilməz. Bilməz. Bunun altından xətt çəkək. Tarixçi hansı xüsusiyyətə sahib ola bilməz. Sənədlərlə hərəkət etməlidir. Bəli, bir tarixçi sənədsiz, hər hansı bir mənbəsiz hərəkət edə bilməz. Sənədlərlə hərəkət etməlidir. Tarixçiyə aid olan xüsusiyyətdir. Obyektiv olmalıdır. Təbii ki. C-ni saxlayaq deyə baxaq. Bütün qaynaqlardan yararlanmağa çalışmalıdır. Bəli, tarixçi hər cür qaynağı, istər şifahi olsun, yazılı olsun, nə cür qaynaq varsa, onları mütləq dəyərləndirməlidir, göz ardı etməməlidir və mənasız, əhəmiyyətsiz yanaşmamalıdır. Yəni, sorğulama və araşdırma bacarıqlarını inkişaf etdirməlidir. Çünki tapdığı, araşdırdığı hər bir dövrü mühakimə etməyi bacarmalıdır.
niyə baş verdi, nə üçün baş verdi, bu kimi amillərin hamısını dəyərləndirməlidir. C-də isə deyir ki, yalnız yazılı mətnlərə müraciət etməlidir, yanlışdır bu. Çünki bir tarixçi müəyyən bir dövrü araşdırma edirsə, deyir ki, mən mütləq yazılı mətnlərlə hərəkət edəcəm. Amma həmin dövrə aid bəzək əşyaları aşkarlanıb, tutalım ki, maddi mədəniyyət nümunələri aşkarlanıb, bunların hamısını göz ardı edib yalnız yazılı mətnlər üzərində durursa, deməli, həmin araşdırmaçı tarixçiyə uyğun olmayan hərəkətlər edir. Xüsusiyyəti pozur. Deməli, C bəndimiz xüsusiyyəti pozur. 27. Aşağıda verilmiş hansı tarixin tarix məkan standartına uyğun gəlmir? Bu hadisələrdən hansı tarix məkan standartına uyğun deyil? Məkan yəni yoxdur orada. Avropa tarixi deyən zaman artıq burada məkan var. Avropa. Kulikova döyüşü. Harada baş verir? Kulikova çölündə baş verir. Müəyyən bir məkanda baş verir. İki çay arası Dəzə-Fərət çayının arasından bəhs edir. Pirenei tarixi İspaniya və Portuqaliyanın mövcud olduğu Pirenei yarımadasından bəhs. Bunların hamısında məkan var, amma süni odun kəşfi deyən zaman bizim xəyalımızda hər hansı bir məkan canlanmır. Deyib bəndi. Süni odun kəşfi tarix məkan standartı yox, mədəniyyət standartına uyğun gəlir. 28-ə baxırıq. Anaxronizm tarixi öyrənmə zamanı müəyyən hadisə haqqında tərəddüddə olmaq deməkdir. Yəni, bu zaman öyrənən həmin hadisənin ya zamanını, ya da məkanını qarışdırır. Sualımız, yuxarıda verilmiş məlumata əsaslanaraq, aşağıda verilmiş variantların hansı anaxronizm deyildir? Anaxronizm yoxdur. Yəni, bir hadisə də amma siz qarışdırırsınız, görürsən, bu hadisə nə vaxt baş vermişdir və ya bir hadisəni həmin hadisəyə dəxil olmayan bir dövrə aid edirsiniz. Variantları indi müzakirə edə görə hansında anaxronizm var, hansında anaxronizm yoxdur. A bəndindən başlayaq. 15-ci əsrdən bəhs edən bir filmdə avtomobilin görünməsi. Deməli, 15-ci əsrdə siz hər hansı bir filmə baxırsınız. Misal üçün, 1479-dan başlayan 1492-ci illər İspaniyanın birləşdirilməsi haqqında tutalım hər hansı bir filmdir və həmin filmdə siz avtomobil görürsünüz. Artıq sual verməlisiniz ki, həmin dövrdə avtomobilin nə işi var? Deməli, burada anaxronizm var. 16-cı əsrdə dünyanın, bunu sizə saxlayaq, C-yə Adolf Hitlerin Napoleona məktub göndərməsi. Bir film var, orada görürsünüz ki, Adolf Hitlerin Napoleon eyni dövrdə yaşayırlar və bir-birinə məktublaşırlar. Artıq burada nəyi sorğulamalısınız? Adolf Hitlerlə Napoleon eyni dövrdə yaşamamışlar. Bunlar bir-birini ümumiyyətlə görməmişdilər. Deməli, burada anaxronizm var. Deyib məndə, Birinci Dünya Müharibəsində bəhs edən filmdə mobil telefondan istifadə edilməsi. Burada da Birinci Dünya Müharibəsi dövründə mobil telefon yox idi. Yanlışdır. Şəmsəddin Eldənizin haqqında tərtib edilmiş tamaşada və ya filmdə Eldənizin günorta yeməyi zamanı pomidor yeməsi. Burada da anaxronizm var, çünki bu kimi tərəvəz bitkiləri böyük coğrafi kəşflərdən sonra Asiyaya gəldi. Yəni, 16-cı, 17-ci əsrlərdə artıq bizlər tanış olduq pomidordur, kartofdur və s. və ilaxır. Deməli, burada da anaxronizm var artıq. B-də isə 16-cı əsrdə dünyanın kürə formasında olması əməli formada ispat edildi. Bu, 1519-1522-ci illərdə Ferdinand Magellan dünya səyahətinə əsaslanan bir kəşfdir. Düzgün cavab burada B bəndidir. 29. Tarix elminin xüsusiyyətləri arasında verilə bilməz. Tarix elminin xüsusiyyətləri arasında verilə bilməz. Tarixi araşdıran və yazan şəxs obyektiv olmalıdır, bir tərəf olmalıdır. Bunu bayaqçı sualda da qeyd etdik. Bu, tarix elminin xüsusiyyətləri arasında verilə bilər. Beyni saxlayaq. Tarixi məlumatlara mütləq və dəqiq gözü ilə baxa bilmərik. Beynəncəyini saxlayaq ən sona, çünki bir-birinə biraz əlaqəlidirlər. Tarixi məlumatlar müxtəlif formalarda insanlara çatdırıla bilər. Bəli, siz əldə etdiniz hər hansı bir tarixi məlumatı, istər şifahi, yazılı, görüntülü,
Yəni bir neçə fərqli üsulla çatdıra bilərsiniz. Bu tarix elminin xüsusiyyətləri arasında yer alır. Keçmişdə yaşamış insanların fəaliyyətini və inkişafını araşdırır, bəli. Tarix insanların keçmişdən bu günə qədər necə yaşadığını, nə cür yaşadığını, hansı inkişaf yollarından keçdiyini öyrənən bir elmdir. Qaldığında burada B-nən C arasında. Tarixdə sınaq və müşahidə aparıla bilməz. Aparıla bilməz, bilərmi, bilməzmi? İndi bunların hamısını müzakirə edək sizinlə. Bir də C bəndimiz var ki, tarixi məlumatlara mütləq və dəqiq gözü ilə baxa bilmərik. Tutalım ki, tarixdə siz sınaq aparmaq istəyirsiniz. Bir hadisə baş verib, Malazgirt döyüşü 1071-ci ildə, məsələn. Siz bu artıq döyüş baş verir və üstündə 1000 ilə yaxın bir müddət keçib. Siz həmin döyüşü heç bir halda müşahidə, həmin döyüşdə baş vermiş hadisələri və ya məqamları heç bir halda sınaq edə bilməzsiniz. Sınaqdan keçirə bilməzsiniz. Və ya həmin əsgərləri bir yerə yığıb yenidən tutalım ki, Malazgirt döyüşündə bizə məlumdur ki, Bizans tərəfindən vuruşan Uzlar və Peçeneqlər döyüşün gedişatı zamanında Səlcuqların tərəfinə keçdilər. Bu döyüşün gedişatını Səlcuqların xeyrinə dəyişdi. Siz misal üçün sınaq etmək istəyirsiniz, görə əgər Uzlarla Peçeneqlər Səlcuqların tərəfinə keçməsəydi nə baş verərdi? Bunu edə bilməzsiniz. Deməli bu da getdi. Tarixi məlumatlara mütləq və dəqiq gözü ilə baxa bilmərik. Bu, burada bütün tarixi məlumatları burada bəhs edir ki, yəni variantdan belə çıxır ki, biz bütün tarixi məlumatlara mütləq və dəqiq gözü ilə baxa bilmərik. Xeyr, baxa bilərik. Çünki yazılı mənbələr ki var. Yazılı mənbələr vasitəsilə əldə etdiyimiz məlumatların böyük bir hissəsi mütləq və dəqiqdir. C bəndi bizim testimizin doğru cavabı olur. 30. Qədim mədəniyyətlərdə görülən köləlik qavramı minlərlə il davam etmişdir. Bu hadisəni günümüzdə insan haqları nöqteyi nəzərindən dəyərləndirən tarixçi köləliyin insan mənəviyyatına yaraşmadığını ifadə edərək həmin mədəniyyətləri mühakimə edərsə tarixin hansı xüsusiyyətini göz ardı edir. Məsələn, müəllim sinifdə dərs keçir, qədim dövr Yunanistan uşaqlara izah edir. Və orada qullar haqqında söhbət açır və quldarlığı nə qədər yanlış, nə qədər insan haqlarına zid bir anlayış kimi səsləndirir və buna görə Yunanlıları tənqid edir və ya Misirliləri tənqid edir. Quldarlıq, qullar dövlətlərini tənqid edir. Bu zaman müəllim hansı prinsipi göz ardı edir, tarixin hansı prinsipini göz ardı edir? Burada baxaq indi. A bəndi. Tarixi hadisələrin yaşandığı dövrün şərtlərinə uyğun dəyərləndirilməsini daha doğrusu. Bu bizim doğru cavabdır. Niyə? Çünki hər bir dövrün özünün müəyyən şərtləri var. Fikir vermişsən, quldarlıq dövründə meydana gəlmiş dövlətlərin əksəriyyətində quldarlıq var. Qul və quldar münasibətləri var. Bu, belə qənaətə gələ bilər ki, bu həmin dövrün şərtləridir. Müəllim əgər həmin xalqları, həmin dövlətləri tənqid edirsə, Axı bəndində qeyd olunmuş tarixi hadisələrin yaşandığı dövrün şərtlərini uyğun şəkildə dəyərləndirmir. Bu, həmin dövrün şərtləridir. Müəllim o halda tənqid edə bilər ki, misal üçün, bizim müasir dövr hal-hazırda quldarlıq prinsiplərinə ziddir. Əgər müasir dövrdə hər hansı bir dövlət quldarlıq prinsipi ilə idarə edilərsə, artıq o zaman müəllim həmin dövləti dəyərləndirərsə, o zaman tarixin heç bir xüsusiyyətini göz ardı etmir. Amma qədim dövrdə olmuş hər hansı bir dövlətin quldarlığını tənqid edirsə, deməli, həmin dövrə uyğun şərtləri doğru şəkildə dəyərləndirmir.